Şəkidə binaların fasadı dayanacaqlar və ya dirəklərin üzəri reklam lövhələrinə bölünüb bizim medianın məlumatına görə bu sayı gündəgündən artmaqdadır. Vətəndaşlar, xırda sahibkarlar öz elan və reklamlarını təşkil etmək üçün bucür asan yola əl atırlar. Şəhər sakini Elxan Babayev bildirir ki, indi şəhərin istənilən küçə və dalanında, istənilən binanın fasadında, eləcə də dirəklərdə elan və reklamlara rast gəlinir. Bu vəziyyət isə turizm şəhəri şəklində estetik görünüşünə xələl gətirir. Kağız şəklində yapışdırılan elanlar daha sonra cırılır və qoyduğu iz xoş olmayan mənzərə yaradır. Əslində elan və ya reklam yerləşdirmək üçün xüsusi yerlər ayrılır. Həmin yerlərdə isə reklam yerləşdirmək istəyən şəxslər müəyyən ödəniş etməlidirlər. Bu cür hallara qarşı isə inzibati xətalar məcəlləsinə əsasən cərimələr tətbiq olunur. Ekspertlər isə problemin həlli yolunu insanların öz elanlarını ödənişsiz yapışdırması üçün xüsusi lövhələrin olmasında görür. Bəs problemin aradan qaldırılması istiqamətində şəhərdə hansı işlər aparılır? Təəssüf ki, məsələ ilə əlaqədar yerli bələdiyyə və şəhər icra hakimətindən hər hansı bir cavab ala bilmədik. Cavabdeh qurumlar bu barədə düşünmür desək yanılmarıq. Çünki hər kə məsələni bir-birinin üzərinə atmaqla yaxalarını kənara çəkir. Bir sözlə, məsələyə nəzarətin kimin həyata keçirdiyini aydınlaşdırmaq müşkülə çevrilib. Bu məlumatda qeyd olunur.